Bu il Berlin'de keçirilmiş elektronika sərgisində ən çox diqqət cəlb edən stendlərdən biri əlbəttə ki Samsung stendiydi. Hər kəs maraqla ötən il təqdim olunmuş və böyük səs-səda səbəb olmuş Gear S2 ağıllı saatlarının növbəti versiyasını gözləyirdi. Gözləməyə də dəyərdi. Gear S3 versiyasının iki modeli təqdim edildi. S3 Classic və S3 Frontier. Adından da göründüyü kimi birinci model klasik dizayna malikdir. Frontier modelinin dizaynı isə daha kəskin xətlərə malik idman üslubundadır. Buna baxmayaraq, saatlar bir-birindən o qədər də fərqlənmir. Yeni saatlara daha ətraflı nəzər salaq. S3 Frontier modeli tünd rəngdə təqdim olunub və klassiklə müqayisədə daha ağırdır. Onun çəkisi 62, klasik modelinin çəkisi isə 57 qramdır. İstifadəçilere xoş gələn xüsusiyyətlərdən biri saat kəmərlərinin rahat şəkildə dəyişdirilə bilməsidir. Kəmərlər saat mexanizmi ilə birbaşa əlaqədə olmadığı üçün onları dəyişdirmək heç bir problem yaratmır. Saatlarda SIM kart texnologiyasından istifadə olunmasa da, smartfonla Bluetooth vasitəsilə bağlantı qurmaqla zəngləri reallaşdırmaq mümkündür. Saatlarda bu dəfə Android Wear deyil, Samsung'un öz əməliyyat sistemi olan Tizen OS quraşdırılıb. Buna baxmayaraq, saatlar istənilən Android smartfonu ilə sinxronlaşdırıla bilər. Saatlara müxtəlif proqram təminatı da quraşdırıla bilər. Bunların arasında kaloriya saymadan Uber kimi gündəlik istifadə olunan tədbirlərin böyük çeşidi var. Samsung Gear S3 ağıllı saat satış dəstinə xüsusi simsiz texnologiya ilə hazırlanmış enerji doldurma cihazı da daxildir. Saatın arxa hissəsi maqnitlə həmin cihazın üzərinə sabitləşdirilir, bundan sonra enerji doldurma prosesi başlayır. Frontier və klasik modelləri daha öncə də qeyd etdiyimiz kimi bir-birlərindən yalnız dizayn və çəki baxımından fərqlənirlər. Birinci modeldə saatın sağ tərəfində yerləşən düymələr daha iridir və rezin örtüklüdür. Əlbəttə ki, saatın ən çox cəlb edici hissəsi məhz onun çevrilə bilən metal çəmbəridir. Cihazın bu hissəsi də xırda ara kəsməli, göz oxşayan üslubda hazırlanıb. Bütün bu elementlər saata agresiv və idman görünüşünü versə də, Frontier klasik geyimlə də aksesuar kimi istifadə oluna bilər. Gözəl dizaynın incə detalları, düymələri basarkən onların özünə məxsus şəkildə nə çox sərt, nə də çox yumuşaq hərəkət etməsi, çəmbərin çevrilərək hərəkət etməsi olduqca xoş təəssürat yaradır. Saatlar yeri düşmələrdən və temperatur dəyişikliklərindən qoruyan IP68 müdafiə standartına sahibdir. Lakin bu standarta görə saatın su keçirməzlik xüsusiyyəti nisbətən zəifdir. Başqa sözlə ifadə etsək, saatı yalnız 1,5 metr dərinlikdə və 30 dəqiqə müddətində istifadə etmək olar. Saatların şüşələri zərbəyə davamlıdır. Burada əlbəttə ki Gorilla Glass SR Plus öz sözünü deyil. Daha bir xoşa gələn məqam ondan ibarətdir ki, şüşə saatın çəmbərinə nisbətən bir qədər dərinə yerləşdirilir. Bu isə öz növbəsində saatın displeyini təsadüfi zərbələrdən qoruyur. Displeyin özünə gəldikdə cihazın 1,3 düyümlük Super AMOLED ekranı var. Genişlənmə 360'ın 360'adır. Saatlarda mövcud faydalı funksiyalardan biri də Always On funksiyasıdır. Bu funksiya displeyin həmişə aktiv olmasını təmin edir. Əlbəttə, belə olan halda saat daha çox enerji sərf edir. Lakin elə burada qeyd edək ki, saatın təchiz edildiyi 380 mAh-lik həcmli batareya Always On funksiyasına rahat istifadə etməyə imkan verir. Belə bir güclü batareya ilə saat bütün əsas avtonom funksiyaları açıq vəziyyətdə olmaqla 3-4 gün işləyə bilir. Lakin GPS və LTE kimi şəbəkə üzərindən işləyən funksiyalar aktivləşdirildikdə və saatdan məşq edərək istifadə edildikdə saatlar bir sutka aktiv qala bilir. Qeyd etmək istərdik ki, xarici dinamik səs keyfiyyəti baxımından olduqca yaxşı təəssürat bağışlayır və zəng vaxtı həm söhbətin səsi aydın eşidilir.
Saatın əməliyyat yaddaşı 768 MB, daxili yaddaşı isə 4 GB təşkil edir. Prosesor Exynos 7270-dir. Əgər yadınızdadırsa, 10-15 il öncə bu göstəricilərə malik kompüterlər ofislərdə, bu gün isə istifadəçinin qolundadır. Frontier və klasik modellərini bir-birindən fərqləndirən bir kiçik məqam var. Frontier modelində IP68 müdafiə standartı ilə yanaşı ML810G müdafiəsi də mövcuddur. Həmin standart hərbi standart kimi tanınır. Başqa sözlə desək, Frontier modeli nəinki su və tozdan, həm də güclü zərbə və su təzyiqindən müdafiə olunur. Saatlar Gear Manager və Bluetooth 4.2 vasitəsilə smartfonla sinxronlaşır. Bundan başqa saatlarda NFC və Wi-Fi texnologiyası da mövcud. Gear S3 saatlarına tətbiq olunmuş yeniliklər arasında altimetri də qeyd etmək istərdik. Bu funksiya ilə siz yerləşdiyiniz məkanın dəniz səviyyəsinə görə hündürlüyünü, xüsusilə dağlıq ərazilərdə optimal marşrutu təyin edə bilərsiniz. Saatların arxa hissəsində nəbz ölçən də quraşdırılıb. Bundan başqa, S-Health tətbiqini quraşdırmaqla siz özünüz üçün idman rejimini rahatlıqla qura bilərsiniz. Saat sizə hansı hərəkətləri nə qədər və nə vaxt etmək lazım olduğunu bildirəcək. Saatları səsli köməkçi vasitəsilə də idarə etmək olar. Bu cihazlarda Samsung özünün unikal səsli köməkçisi olan S-Voice-dan istifadə edir. İcmalda istifadə olunmuş saatlar Samsung'un Azərbaycandakı nümayəndəliyi tərəfindən təqdim olunub. Saatların Bakıda tezliklə satışa çıxarılacağı gözlənilir. İcmalımızı izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı unutmayın.